Müğenni Üzeyir Mehdizade daha bir rekorda imza atıp ilk ağız axşamaza istinaden bildirir ki, sənətçinin rəsmi YouTube səhifəsi Azərbaycanın ən böyük kanalı seçilib. Buna zəmin yaradan isə ifaçının abunəçilərinin sayının 1 milyonu ötməsi olub. Qeyd edək ki, kanaldakı videoların ümumi baxış sayı yarım milyarda yaxındır. Bundan başqa onun Yaxşı Olar adlı ifası Azərbaycan dilində ən çox 107 milyon dəfə izlənən mahnıdır.